Hörmətli izleyicilerimiz, xəbərə keçməzdən əvvəl xahiş edirik videonu bəyənib kanala abunə olun ki, bundan sonra paylaşacağımız xəbərlərdən agah olasınız. Aparıcı Aytən Səfərova koronavirusa yoluxub. Son xəbər az xəbər verir ki, aparıcı hazırda evdə müalicə alır. O bildirib ki, səhhəti getdikcə ağırlaşır. 3 gündür təngi nəfəsim. Hərarətim də 37.5 olur. Testi verdim, bugün cavab pozitiv oldu. Belə getsə, xəstəxanaya gedəcəm. 3 övladım var, onlar üçün ayaq üstə qalmalıyım. Çalışıram, özümü pozitivə kökləyim. Həkim nə dərman yazsa, onları edirəm. Hiss edirəm ki, ağırlaşmağa doğru gedirəm. Maddi imkanım çərçivəsində çalışacağım xəstəxanaya gedirəm.